Danışırıq beynəlxalq sürücülərin adından. Burada 5-10 nəfər var, amma pandemiya ilə bağlı çox toplaşmaya şərait yaratmadıq. Adamların çox yığılmasını, pandemiya qaydalarını pozmaq istəmədik. Amma bu sahəmizdə bizim böyük problemlər var. Böyük problemlər var. Bu elədiyimiz müraciətlərə, bu qədər müraciətlərə baxmayaraq hələ də baxılmır. Konkret olaraq Nəqliyyat Departamenti, Həbib müəllim heç bir qaydalara oturmur, heç bir köməkliklər eləmir. Bizim bütün hər yerdə problemlərimiz var. Birinci, beynəlxalq sürücü hüquqlarımız başqa ölkələrdə yoxdur. Azərbaycan öz daxilində belə hüquqlarımız demək olar ki, yoxdur. İkincisi, dazvol mübadiləsi, bu dazvol icazə blankı deyilən bir şeydir. Hər bir dövlətin bir-birinə qarşılıqlı sayda, limitli sayda mübadiləsi var. Onun bu Türkiyə dövlətinin bizə verdiyi icazə vərəqəsi. Bu vərəqə ilə bir dənə Azərbaycan yük daşıyıcısı, Azərbaycan daşıyıcısı Türkiyə ölkəsində girir, çıxa bilir bu sənəd. Bu olmasa heç kim girmək olmaz. Bunun qarşılığında bir dənə, 1000 dənə Azərbaycan Türkiyə verirsə, Türkiyədə 1000 dənə o qədər verir. Yəni bu bəlli limitdir ki, bərabər sayda girir, çıxır, bu da daşıyıcılarımızın bərabər hüququnu təmin edir. Amma bizdə problem odur ki, biz sayla alırıq, amma o biri dövlətlərə limitsiz verilir bu. Limitsiz, yəni ki, onlar istədiyi qədər üstümüzdən gəlir, keçir, bizim yükləri daşıyırlar. Yəni limitlərindən artıq şəkildə yüklərimizi daşıyırlar. Onlar indi deyəcəm. Daşıyırlar və bizim yüklərimiz və bazarda rəqabət gücümüz azalır. Bu birinci başlıca problemimiz. İkinci, bu blanklar dövlət bizə gətirilməlidir, verməlidir bunu bizə 20 dollar maksimum. Dövlət rüsumu 20 dollardır. Və bu Türkiyənindir. Türkiyənin içini alırıq 50 dolar. Bunun Qazaxıstanın 3 tərəflisi var, planı var, indi sizin məlumatınız yoxdur, indi buna qulaq asanlar bilirlər nə deyirəm. Elə dazvollar var, elə icazə blankları var ki, 300 dollar qiyməti var, 350 dollar qiyməti var. Yəni bu çox fərqli qiymət. Amma bunun hər birinin hansı olmağına nasıl olmayaraq, dövlət üzərində 20 dollar olan bir sənəddir. Yəni bizlərə veriləcək 20 dollara olacaq bir sənəddir. Bu boyda problemlərin həlli olmadığı bir departamentdə bizim ABADA deyilən bir təşkilatımız var. O təşkilatı da Həbib müəllim özəlləşdirdi və oranın da prezidenti seçildi. Gizli səs vermə, 5-10 dənə qohum tanış firmaları topladılar başlarına və getirdilər orada gizli səs verməklə gizlin bir formada o ABADA'nın da prezidenti seçildi. Heç əlaqəsi o. Əslində ABADA tam sürücülərə aid cəmiyyətdir. Oranın bir məmur oranı özəlləşdirib, dövlət rəsmisi olan bir məmur oranı özəlləşdirib, onun başında oturmağı belə bir səhv olan bir şeydir. Mən də ki, sürücü olaraq dəfələrlə, burada deyə məktublar çəkə bilərsiniz. Prezident aparatı, departament, İqtisadiyyat Nazirliyində nəqliyyat sektorunun idarə etmə sektorunu var. Orada görüşdə olmuşam. Yəni bir sürücü olaraq hüquqlarımız pozulur. Taxograf sistemi yox, iş rejimi yox. Sahibkar da məcburdur. 500 manata aformit eləyir sürücünü. Sosial sığorta yox. Gündəlik ezamiyyə xərci yox. Get gəl 500-600 manat maaş, 5000 kilometrə. Bu da heç bir sürücüyə sərf eləmir. Yəni bu gedişlə mən şəxsən işləməkdən imtina edirəm sürücü kimi. Bütün sənədlərimi də yığmışam, göndərəcəm Azərbaycan Respublikası Prezident Aparatına. Taxograf kartımı, ADR kartımı, hamısını, sertifikatlarımı göndərəcəm Prezident Aparatına. Hətta belə sürücülük vəsqəmi də. Ona görə də xahiş edirəm, köməkliyi göstərilsin. Yəni Həbib müəllimin işçilərinin də qəbulunda olmuşam dəfələrlə.
Ramin mənim də dediyi kimi dazbollar gömrükdə satışı həyata keçirilib. Bu da sürücülərin, sahibkarların bərabərlik hüququnun pozulmasıdır. Limitə yəni əməl eləmək lazımdır. Bu məsələdən narazı kütlə indi burada 5-3 nəfər danışmışıq da İBX dedim, yenə deyirəm. Pandemiya ilə bağlı sadəcə karantin qaydalarını pozmamaq üçün 5-10 nəfərlə belə yığışıb bu məsələni qaldırırıq. Amma bunun yenə bir nəticəsi olmasa minlərlə sürücü var ki, bu işdən əziyyət çəkir və narazı kütləyə çevrilir. Biz dövlətimizi indi bundan qabaq bizim cəbhəyə göndərdiyimiz təkərləri çəkdik. Yəni bir nəqlətçi olaraq həmişə dövlətimizin, ordumuzun, polisimizin yanında olmuşuq. Əlavə olaraq, baxın, biz buradan gedirik, hüquqlarımız pozulur Rusiyada. Transportu rüşvət, qayısı rüşvət. Onlar gəlirlər bizim ölkədən rahat getirlər, nə radara düşürlər, nə rüşvət alınır, nə bir şey, heç nə. Biz amma gedirik, gəlirik, 200 dollar rüşvət verir, gömrükdə rüşvət verir, hamısı başdan ayağa puldur. Bunu da yük göndərən adam hesaba almır, hamısı sürücünün ayağındadır. Maşın yəsi deyir ki, mən 35 sentlə 1 kilometrinə verirəm, get gəl. Maaşın da içindədir, yanacağın da içindədir. Gedirsən, gəlsən, sənin cibində 200 dollar pul qalır. Yeməyin də onun içindədir, hər şeyin onun içindədir. Yəni 200 dollar, 340 manata maşın sürmək bilirsiniz nə deməkdir? Adama ələ salmaqdır sürücünü. Yüklərin də ki, hərə bir WhatsApp qrupu açılır, bir makler qoyub ora, 5000 dollar yükü alırlar, o bunu ötürür, o bunu ötürür, axırda gəlir çıxır maşın sahibinə 1300 dollara, 1500 dollara, yəni ondan yuxarıda maşın sahibi gedir, gəlir 3000 dollar pulun yarıdan çoxusu rasxoddur. Sürücünün maaşı təkərin də biri 400 dollardır, altında da 12 təkər var. Hələ təkər deyirəm, görün indi nə qədər kompresor var, yağ dəyişməsi var. Bunlar da nəzərə almalıdır hamısını. Bu bizim dövlətin vergilər nazirliyi bu yük daşıma sisteminə nəzarət edilsə daha da yaxşı olar. Həm dövlətin vergisi ödənilər, o arada telefon alıb allarına 5000 dollara yükü götürüb 2000 dollara şoförə verənlərin sayı azalar. Hansı ki vergidən gizlin, vergidən oğurluq qazancalı deyirlər, bu şoförlərində nəfər çörəyinə bağış olurlar. Xahiş edirəm bu dövlət qurumlarından bu şeylərə nəzarət eləsin. Bizim ən böyük problemimiz də odur ki, ən çox da bu qadınları ötürüblər bu rütik qruplarda yük götürüb yük satır. Özdə qadınlar da ki, Allah uzaq eləsin, baltanla kökündən dibindən vururlar, belin sındırırlar. Məsələn, o günü mən deməli, bir qrup baş yük gətdim, 500 dollara 700 kilo yük idi. Burada boşalmasında biraz problem yarandı, narazıçılıq oldu. Yükün yarısı qayıtdı ki, mənə 900 dollar pul vermişəm. Sən nə narazıçılıq edirsən bu yükə? Hansı şu yükə mənə 400 dollar pul vermişlər? Bir belə bizim haqlarımızı yeyirlər. Ancaq bunu bir dövlət qurumu nəzarətə götürsə, bu dövlətə də xeyir olar, bu sürücülərə də çox xeyri dəyər. Mən xahiş edirəm, yəni bu barədə də bir ölçü götürsünlər, o barədə də bir nəfər deyim, dövlət məmurları bir ölçü götürsün, bu şoförlərin hüquqlarının bir belə tapdalanmasına yol verməsinlər. O yükü hökmən brokerdə, o yükü tamoş edirlər. Brokerlər indi var mı gələ? Bəli, ona görə də brokerlər, hansı broker ki, zatamoş edir, onlar sahibkarları məcbur edir. Mənlə iş görməzsənsə, mən sənin yüküvə əngəl olacağım. Ona görə də yük yəsi məcbur qalıb, məsəl üçün bir maşın pomidor göndərir, brokerə tapşırır, maşını özünü tapır. Broker də o pulu mənlə şərikə gedir. Bəs bu brokerlər bir müddət sonra ləğv olunmadı mı? Yox. O zaman? Brokerlər həmişə işindədir. Bütün işlərdə çərez brokerlər gedir, brokerlər də o yükləri götürür, paylayır. O aldı, məsələn, kimsə telefonla, WhatsApp-la ötürür ona, o da öbürünə, o da öbürünə belə-belə bu yüklər çıxar. Tək brokerlər deyib, dispetçerlərdir, brokerlərdir, firmalardır. Bizə bu başlı-başınalıqdır. Buna düzgün başlı nəzarət mexanizması olmasa, bu elədir, belə də olmalıdır. Bəs siz bir təşkilat yaratdınız. O təşkilatın axırı nə oldu? Təşəbbüs göstərmişsiniz o zaman. Biz sürdülər cəmiyyətini yaratmışıq və bizi o qədər də sayan yoxdur ki. İşlək mexanizmə çevrilmədi. İşlək mexanizmə dövlət qurumları dəstəkləmir. Dəstəkləmirlər ki, biz onu sadəcə
cəmiyyət şəklində toplum halı yarada bilmiş və salam başqa bir şeyə nail ola bilmiş hələ ki. Son məqsədimiz odur ki, bütün ölkələrdə kimin sürücülük federasiyası deyə bir qurum yaransın. Bütün bu qurum, bütün bu işə də bir qurum nəzarət eləsin, onda da dövlətə də vergi veriləcək. Ona bu illegal işlər görülür, bəli, o hazır məqdur demişkən, ciblərə, şəxsi ciblərə gedin deyə dövlətə əmazılır, dövlətə də xeyri qalar, sürücülər də dolanır, maşiniyyələri də dolanır. Yəqiqdən də bugünkü gündə, yəni mən, bizim də 4 dənə maaşım var, 2 dənə təkər almalıyam, ala bilmirəm, pul yoxdur. Çünki maşin gəlib, ortada 200 dolar pul qalıb, onu da bilmirəm, hara xəşləyək. Bunu əlbəttə ki, dövlət tərəfindən nəzarət olunsa bu işə, daha da yaxşı olar və bu sürücülük birliyi deyə bir federasiya yaransa, və orada bir nəfər nəzarət eləsə, dövlət zənnincə, məncə yaxşı olar.